Müsahibim siyasi məhbuslarsız Azərbaycan İctimai Alyansının koordinatoru Oktay Güləliyevdir. Hesabatın əsas məqsədi nədən ibarət? Təmsil etdiyim siyasi məhbuslarsız Azərbaycan İctimai Alyansı sizin də qeyd etdiyiniz kimi bu günləri növbəti hesabatını açıqlayıb və hesabat həbs yerlərindəki mövcud vəziyyət, siyasi məhbus problemi və qarşı duran vəzifələrə dair belə adlanır. Hesabatda əvvəl onu qeyd edeyim ki, araşdırmalar aparılıb 3 istiqamətdə. Bu istiqamətlər həbs yerlərində saxlanma şəraiti, məhkumların hüquqları və siyasi məhbus problemini özündə ehtiva edir. 12 bölümdən ibarətdir və bizim illik hesabatımızdır, yəni bir il ərzində aparılan araşdırmaların nəticəsi özünü əks etdirib. Hesabatda həbs yerlərindəki vəziyyət araşdırılıb, istintaq təzyiqxanalarında, cəza çəkmə müəssisələrində tutsaqların saxlanma şəraiti, onların hüquqları, və eyni zamanda onlara göstərilən tibbi, sosial, səhiyyə və digər xidmətlər. Eyni zamanda qanunvericilik aktları araşdırılıb, qanunlardan məhbusların hüquqlarının istifadə etməsi və həmçinin siyasi məhbus problemi tədqiq olunub. Həbs yerlərində ümumi durumu necə qiymətləndirərdiniz? Siz özünüz də həbsxanalarda olubsunuz, məhbus olubsunuz, hətta siyasi məhbus kimi danılmışsınız. Deməli, həbs yerlərindəki vəziyyətlə bağlı məsələ belədir ki, bilirsiniz ki, bu istiqamətdə son zamanlar bəzi addımlar atılıb. Yəni, qanunvericiliyin təkmilləşməsi istiqamətində, xüsusən may ayının 23-də 2012-ci ildə həbs yerlərində saxlanılan şəxslərin hüquq və azadlıqlarının təmin olması haqqında qanun imzalanıb və sonra bu qanun qüvvəyə minib. Və eyni zamanda Azərbaycan deməli, Avropa Penitensiyar Qaydaları adlı beynəlxalq konvensiyaya qoşulub və digər bir sıra addımlar atılıb. Yəni, infrastrukturun təkmilləşməsi, qanunvericilik bazasının deməli, təkmilləşməsi istiqamətində müəyyən addımlar atılsa da vəziyyət bərbad olaraq qalır. Əksər cəza çəkmə məsələləri köhnə sovet dövrünə tikilib və hətta orada o binalar köhnə olduğu kimi qanunlar və tutsaqlara münasibət də köhnə qaydada yəni, tənzimlənir əsasən. Və son zamanlar bəzi həbsxanalar tikilir, xüsusən bir sayılı Bakı İstintaq Təchizxanasında tikilib, istifadəyə verilib və regionlarda. Amma ümumilikdə vəziyyət, mən deyərdim ki, tutsaqların həyat və sağlamlığı üçün bərbad durumdadır. Qanunların tətbiq olmasında böyük boşluqlar var, korrupsiya, işgəncə və digər negativ hallar hökm sürür. Son dövrlər və ümumiyyətlə, həbsxanalarda, yəni saxlanma yerlərində və istintaq təcridxanalarında insanlara qarşı işgəncə faktlarının, dözülməz rəftar hallarının olmasıyla bağlı mətbuatda məlumatlar yayılır. Bununla bağlı hesabatda nə var? Bizim deməli hesabatın xüsusi bir bölümü, mən deyədim geniş əsas bölümlərindən biri məhbuslara qarşı həyata keçirilən fiziki zorakılıq və işgəncə hallarından bağlıdır və hesabatda kifayət qədər bununla qədər nümunələr göstərilib. Eyni zamanda məhbus həyatı yaşamış şəxslərin intervyuları götürülüb, onların fikirləri deməli əks olunub və həmçinin bu hesabatı hazırlayan keçmiş vicdan məhbusları olaraq bizlərin üzləşdiyimiz negativ hallar bura köçürülüb. Təbii ki, bu problem var və çox belə deyək ki, ağır bir durumda, ağır bir vəziyyətdə yəni bu problem var və bu gün də davam eləyir. Və təbii ki, biz işgəncə faktının araşdırılması istiqamət işlərimizi davam etdirəcəyik bundan sonra da. Və mən maraqlı bir məqamı qeyd edeyim sizin üçün. Biz məhbuslara işgəncə verən deməli, şəxslərin bu əməllərin qarşısını almaq və eyni zamanda bu sahədə olan problemləri göstərmək üçün bir addım atdıq. Hesabata məhbuslara dinç, günahsız, müqavimətsiz məhbuslara işgəncə verən deməli, vəzifəli şəxslərin siyasını tərtib eləmişik, qara siyasını. Və orada həmin qara siyahı var və o siyahıda 21 nəfərin adı qeyd olunub. Və çox acıncalı haldır ki, bu insanların böyük əksəriyyəti hal-hazırda deməli, pensiyadadır, təqaüddədir. Vaxtilə məhbuslara verdiyi işgəncələrə görə onun müqabilində bugünləri dövlətdən pensiya alır. Yəni sizin, bizim verdiyimiz vergidən formalaşan deməli, pensiya fondu pensiya alır və eyni zamanda onların bir çoxunun vəzifələri böyüdüb daha yüksək vəzifələrə keçirilirlər. Yəni bu problem olaraq qalır və biz bu istiqamətdə həm ictimai qınaq olaraq, həm də konkret faktların araşdırılıb tədbir görülməsi istiqamətində işlərimizi davam etdiririk. Siyasi məhbus kimi tanınan şəxslərin, yəni bu problemin həlli üçün nə edilməlidir?
Bilirsiniz ki, siyasi məhbuslarla bağlı artıq ölkə ictimaiyyətinin, xüsusən demokratik düşərgənin, beynəlxalq və yerli hüquq müdafiə təşkilatlarının, təbii ki, müstəqil hüquq müdafiə təşkilatlarının birgə siyasi dərc meydana gəlib və 98 nəfərin burada adları var. Təbii ki, biz bu siyahının daha böyük olduğu qənaətindəyik siyasi məhbuslar Azərbaycan İctimai Alyansı olaraq. Amma hesab edirik ki, hamının siyasi məhbus kimi tanıdığı insanların təzədən siyasi məhbus olub-olmasını araşdırmaq üçün formal işçi qrupları yaratmağa ehtiyac yoxdur. Biz düşünürük ki, bu insanlar, bu məhbuslar qeyri-şərti azadlığa buraxılmalıdır və eyni zamanda onların qanunsuz olaraq həbs həyatı yaşadığına görə Azərbaycan hökumət tərəfindən həmin məhbuslara təzminat ödənməlidir.